Hal-hazırda gördüyünüz kimi kaminimiz tam hazır vəziyyətdədir. Kaminə bütün işlənilən materiallar Sənan qardaşımızdan götürmüşük. Sənan qardaşımızın da obyekti yerləşir Saray Körpüsünün yanında 14 mərtəbələrin arxa tərəfində. Siz də müraciət edə bilərsiniz və daha keyfiyyətli materiallara sahib ola bilərsiniz. Gördüyünüz kimi kaminimiz tam hazır vəziyyətdədir. Kaminimizin qapısı Sənan qardaşımızdan götürmüşük və də onun da istiliyə, 1000 dərəcə istiliyə dözümlüyü var. Buyurun siz də müraciət edə bilərsiniz.